Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Yekaterinburgun Koltsovo Hava Limanında sərnişin təyyarəsi uçuş yerməz zolağından çıxıb. NES-24 az telegrafcuma istinadən xəbər verir ki, bu barədə Hava Limanının mətbuat xidməti məlumat yayıb. Aeroportumuzda təyyarələrin qəbulu və yola salınması ilə bağlı müvəqqəti məhdudiyyətlər tətbiq edilib. Buna səbəb dövlət aviasiyası təyyarəsinin uçuş yerinə zolağından çıxmasıdır, deyə Koltsovonun mətbuat xidməti məlumat yayıb. Hazırda ikinci uçuş yerinə zolağı istifadəyə verilib, gələn bir sıra reyslər əlavə və alternativ aerodromlara yönəldilib.